Prezident İlham Əliyevin imzaladığı sərəncamla polis general-mayoru Seyfullah Əzimov Daxili İşlər Nazirinin birinci müavini təyin edilib. Bəs Seyfullah Əzimov kimdir? Əzimov yeni vəzifəsinə qədər Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinin rəisi olub. O, bu vəzifəyə 2014-cü ildə sabiq Daxili İşlər Naziri Ramil Usubovun imzaladığı əmrlə təyin olunub. Bandaddelədə Quba rayon polis şöbəsinin rəisi olan Əzimov həmin vaxt yeni vəzifədə Bakı şəhər Baş Polis İdarəsinə rəis təyin olunan Mirqafar Seyidov əvəzləyib. Seyfullah Əzimovun adı Qubalılara daha çox tanış olsa da, o, adına da 2009-cu ildə baş verən terror hadisəsindən sonra gündəmə gəlib. Əzimov həmin vaxt Nəsimi rayon 22-ci polis bölməsinin rəisi olub. Hadisəni eşidən kimi Adnaya gələn ilk səlahiyyətli şəxslərdən olub. Onun akademiyada avtomatla yoxlama apardığını əks etdirən kadrlarda var. Qısa müddətdən sonra Əzimov Ramil Usubovun əmri ilə Nərmanov rayon polis idarəsinin rəis müavini təyin olunur. Bir müddət sonra 2011-ci ildə Seyfullah Əzimov müavinlikdən rəis vəzifəsinə qalxır. O, Quba rayon polis şöbəsinin rəisi vəzifəsinə təyinat alır. 3 ildən sonra isə ona daha böyük post, Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsi etibar olunur. 5 il Bandaddelin rəisi olan Seyfullah Əzimov Daxili İşlər Nazirinin birinci müavini vəzifəsinə dək yüksəlib.